Şerafetli yolun yolcusu olup, əhdini, arzunu yarıda qoyub, hər kəsin gözünü yaşla qovurub, İgidliyin vətənə dayaq oldu, dərdinə dərman qara torpaq oldu. Vətənin ən ağır, ən dar gününə, üstünə güllələr yağan gününə, qanla torpağın yoğrulan gününə, ananın laylası sənə az oldu, ruhuna rəng qatan son məzar oldu. Əlində silahın, ağzında andın, heç sən dönüb geriyə də baxmadın, mərdlik edib irəli addımladın, ən ağır anında qəlbin dağ oldu, dərdinə dərman qara torpaq oldu. O hissləri qeyd etdikcə qələmim vüqarın dərdindən vərəq məhv oldu. Vüqarın dərdindən vərəq məhv oldu. Thank you.